Rusiya sülh məramlıları Azərbaycanın işğaldan azad olunmuş əraziləri arasında humanitar yüklərin tranziti təmin etməyə davam edir. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sosial obyekt və yaşayış evlərinin enerji və su təminatı sistemlərini bərpa etmək üçün humanitar yardım mərkəzinin 25 KAMAZ markalı hərbi avtomobil və onları müşayiət edən maşınlardan ibarət kolonla Kəlbəcər rayonuna 185 ton civarında yük çatdırılıb. Yük, generator stansiyaları, elektrik avadanlığı, dəmir-beton konstruksiyaları və tikinti materiallarından ibarət olub. Yükün çatdırılması Azərbaycan, Rusiya və Ermənistan arasında ötən il noyabrın 10-da imzalanmış üçtərəfli bəyanata əsasən gerçəkləşdirilib.